vaxtınız xeyir realla baxırsınız. Məliyyələşmə sayəsində görüləcək tədbirlər son günlərin prioritet mövzularından biridir. Əslində ötən yazınızdadsa quraq bir yay keçirmişdik və artıq su məsələsi gündəmə gəlmişdi. Daha sonra 44 günlük müharibə, parlaq zəfər və Azərbaycanın su potensialı, su ehtiyatları statistikasında yeniləndi bununla bərabər və təbii ki, yaxşı yöna yönələn yeniləndi. Bundan sonra isə Həmin sudan e, səmərəli istifadə etməyin yollarını axtaracağıq. Elə bu səpkidə söhbətimi Millət Vəkili Aidun Hüseynova davam etdirəcək. Aidun mənim xoş gəlmisiniz. Xoş gündər də olun. Təşəkkür edirəm. Biz e, mən təşəkkür edirəm dəvətimizi qəbul etdiyiniz üçün. Son günlərdə bu milyard sahəsində Biz artıq yeni planlama, yeni texnologiyalar ə, mövzusundan danışırıq. Bu da təbii başa düşüləndir. Çünki biz artıq işğaldan azad olan ərazilərlə bərabər yeni su mənbələri qazanmış olduq. Bəl. Su qovşanı timsalında, məsələn, Sərsənqdir. Sərsənqdən də, də istifadə edəcəyik əsasən su qovşanından. Bu potensiala ilk olaraq dəyərləndirərək qiymətləndirərək bu hələ ki xam olaraq qalmışdır belə deyək. Birinci növbədə biz deyək ki, ümumiyyətlə bir deyim var. Su həyat mənbəyidir. Hı. Və eyni zamanda biz baxsaq ki, yanaşsaq ki, hər bir dövlətin milli təhlükəsizliyinin ana xəttini Hı. onun ərzaq təhlükəsizliyi təmin edir, e, təşkil edir. Hı. Bax indi siz fikir versin. Deməli, su həyat mənbəyi, Hı. eyni zamanda ərzaq təhlükəsizliyinin təmin olunmasında və bütövlükdə kənd təsərrüfatında su olmadan bu qeyrimdir. Ümumiyyətlə su olmadan həyat Hı. mümkün deyil. Bu özündə biridir ə bildi və bu istiqamətdə çox böyük işlər həyata keçirilib indiyə qədər. Yəni Hı -hı. ölkənin içməli su ilə təmin olunmasıdır, eləcə də suvarma şəbəkələrinin sistemlərinin yaradılmasıdır. Bax elə götürək ki, taxta körpü suanbarı, eləcə də Şəmkirçay Şəmkirçay suanbarıdır. Və bunlar son 15 15 ildə tikilən suanbarlarımızdır. Və digər tərəfdən biz böyük zəfər qələbəmizdən sonra Hı -hı. çox böyük bir e, su mənbələrinə də artıq nəzarət etmiş olduq. Hansı ki, e, indi artıq bu, bu mövsümdən etibarən həmin su mənbələri bizim deməli e, suvarma sistemlərində, tarlalarımızda, e, kənd təsərrüfatı e, becərilən deməli sahələrdə istifadə olunacaqdır. Və burada əsas yanaşma nə demə ibarətdir ki, Yanaşma ondan ibarətdir ki, onsuz da Azərbaycan bu e, yəni bu bir elmi təhlildir. Ölkəmiz elə bir coğrafi mühiddə yerləşir ki, bir coğrafiyada yerləşir ki, burada ekoloji baxımından və digər səbəblərdən, yəni su ehtiyaz e duyulan bir bölgədə yerləşirik. Yəni suyun azlıq az olması, biz e, su mənbələrimizin Hı. kifayət qədər olmaması, mövcud su mənbələrindən çox səmərəli istifadə olunmasını tələb edir çox səmarəli şəkildə istifadə olunmasını. Və indi biz ıı, Ə, ölkə prezidentinin müşavirəsində Hı. də gördük. Su mənbələrimizin az olması bir yana, bu mənbələrdən qənaətcə istifadə olunmur, səmərəli Hı. istifadə olunmur, su, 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 suyun suyun hallara yol verilib Hı. və digər tərəfdən və bəzən əgər təhlil olunsa görünür ki, o Hı. mövcud olan suyun özündən də səmərəli şəkildə və vaxta lazım istiqamətdə Hı. istifadə olunmubdur. Və əlbəttə bu birinci növbədə bəfun mənbələrdən istifadə olunması üçün yeni texnologiyaların tətbiq olunması, digər tərəfdən də deyək ki, çox müasir bir yanaşmanın tələb olunması ilə yanaşı və ölkə prezidenti də qeyd etdi. Burada bir ictimai nəzarət olmalıdır. Burada bir deyək ki, bir məmuri yanaşması olmalıdır, bir məsuliyyət olmalıdır və bütün bunların hamısında biz kompleks yanaş yanaşaraq Hı -hı. deməli növbəti ə, indi artıq yaz mövsümü başlayacaq. Hı -hı. Bu yay mövsümü başlayanda mövcud resurslarımızdan çox düzgün istifadə edərək biz kənd təsərrüfat məhsullarının Hı -hı. becərilməsidir, əhalinin içməli su ilə təmin olunmasıdır və bütünlükdə su ehtiyatlarımızın istifadəsi ilə bağlı ə, elmi bir yanaşma mövcud olmalıdır. Ə, Sovet dövründən qalman ə, ə, qurğular Hı -hı. var. Eyni zamanda Sovet dövründən qalma kanallar kanal sistemləri var. Hansı ki bu kanal sistemlərinin çoxu torpaq kanal sistemləridir və b mə məlumdur ki əgər bu torpaq torpaq kanal sistemindən suvarma sistemlərindən su keçirsə Hı -hı. bu suyun müəyyən bir hissəsi içiyə gedəcək və və orada həmin o ikinin ikiyə getmə ilə yaradılan şoranlaşma yaradır. Hə. Yəni artıq təkrar bir, bir daha bir, eee, tədbirə ehtiyac qalır. Tədbirə ehtiyac qalır. Hər bir Hı. tədbirin arxasında da maliyyə də yanır. Hı. Dövlət bir vəsaiti də yanır və ona görə də de deməli bütün bu işlər görərkən çox Hı. səmərəli şəkildə bir daha qeyd edə ölçə prezidenti də öz tapşırığını verdi. Müasir formada və gələcək addımlar və gələcək tələbatlar nəzərə alınmalıdır. Digər tərəfdən su balansının ə, və ə, su balansının yaradılması, Hı. sudan istifadə olunmasının ə, deməli bütün o qaydaları müasir şəkildə özəksin tapmalıdır. Bizim va indi elektrik enerjisinə bağlı, digər tutaq ki, bizim enerji resurslarımızla bağlı, ə, yəni bax burada balanslar mövcuddur. Hı hansı sahəyə nə qədər tutaq ki lazımdır, hansı e, dövr üçün lazımdır, burada istifadə nə qədərdir. Ona görə də bax bu su ehtiyatlarından bağlı, e, bax bu kimi yanaşma mütləq və mütləq lazımdır. Mən hmm. girişdə də xatırlatdım, əslində biz keçən yay quraq bir dövr keçirdiki və elə ondan sonra da ə, ali baş komandan prezident İlham Əliyev bir sıra rayonlarda, əsasən Aran rayonlarında arteziyan quyularının qazılması evet. haqqında sərəncanlar imzaladı birinci rayonda və bu özü də böyük maliyyəsinə tələb edir bu işlərin və görülməsi. İndi isə biz bu torpaqları qazandıq, yeni su potensialı qazandıq. Elə Təkcə Kəlbəcərdən Səfədvəndə 12-yə yaxın su elektrik stansiyası vardı və oranın da böyük bir su potensialı Hı. var. Biz ə, tam qiymətləndirib sona çıxartmışıq mı yəni oranın su potensialını, yoxsa hələ bu proses davam edir? O proseslər davam edir. O Hı -hı. proseslər davam edir. Çünki bəs hər birimizə məlumdur ki təxminən 30 ilə yaxın idi o bölgələr bölgələrdə hər hansı bir iqtisadi hə. təhlillər aparılmırdı. Praktiki şəkildə orada heç bir işlər həyata keçirilmirdi. Yəni Sovet dövründən dövrünün göstəriciləri Sözsüz eyni ki, zamanda iqlim dəyişir. İqlim dəyişir. O bir tərəfdən deyək ki, artıq orada insanlar məşğul olmurdu. Bir iqtisadi nəticə, Hı. təhlil yox idi. Yoxdur, Ona hə. görə də yəni bu, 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 bu artıq ən başca odur ki Hı. Hər bir şeyə elmi yanaşma var, Hı. metodoloji yanaşma var Hı. və gələcəyin bütün tələbləri, müasirlik və e, qlobal e, iqlim dəyişiklikləri, bütün bunların təsir edəcəyi amillər nəzərə alınaraq dəyərləndirmə e, qiymətləndirmə gedir. Siz dediyiniz kimi Kəlbəcərdə bizim su elektrik stansiyalarımız stansiyalarımız var idi. Eləcə də e, artıq deyək ki Laçın da e, bərpa etdiyi güləbirtə. Bəli, güləbirtə Laçın da bu bunların bunların hər biri e, bərp olunur və e, digərtən va bilsinizmi əsas ba, bir məqam gözəl bir məqamdır mən istərdim xatırladım və janap prezidentdə bu e, fikirlər səsləndirilmişdi. Deməli elə Məl. ölkələr var ki, su ehtiyatları Azərbaycandan azdır. Məl. Ancaq orada çox səmərəli şəkildə istifadə olunur. Hı -hı. Məsuldarlıq güclü çəkdirir ki, kənd təsərrüfatı məhsulları ilə bağlı. Digər və bütövlükdə bir sözlə ifadə edək ki, orada həmin su ehtiyatlarından müqayisə üçün bizdən su ehtiyatları azdır, ancaq çox səmərəli istifadə olunur və yüksək nəticələr əldə olunur. Hı. Deməli, təcrübə və ən nəhayət, deyək ki, bir e, nümunə var ki, bu resurslardan düzgün istifadə edərək yüksək nəticələr əldə etmək mümkündür. Onların yanaşmaları məlum olmalıdır. Dövlət büdcəsinin vəsaitlərinə səmərəli şəkildə yanaşılmalıdır və mütəxəssis baxımından yanaşılmalıdır. Mən hesab edirəm ki, artıq o qo qarşıya qoyulan məqsədə nail olması üçün və əlbəttə bizim maliyyə resurslarımız var, ancaq o maliyyə resursları çox düzgün şəkildə istiqamətləndirilməlidir. Digər tərəfdən ə, ictimai nəzarətin orada olması, digər tərəfdən bu sahəyə yeni bir, demək ki, ə, yanaşma, məmur yanaşması. Yeni bir, dəyək ki, indiyə qədər olan o müəyyən dəyək ki, yanaşmalar özünü doğru fətiklərdə dəğıtmaq lazımdır. Mütləq dağıtmaq lazımdır. E, yəni bir e, sıra ərazilər var ki, onlarda onsuz da ərazilər dəmiyət torpaqlardır. Məsələn, onlara suvarmağa ciddi ehtiyac yoxdur. Əksinə bəzi ərazilər var ki, orları e, suvarıb orada meylarativ tədbirlər həyata keçirmək lazımdır. Bax dediniz ərzaq təhlükəsizliyi məsələsi. E, e, Əlbəttə var. 1-ci növbədə. Bax 1-ci növbədə əhalinin su ilə təmin olunması. Hı -hı. Orda yəni, yaşayacaq yerli əhalinin suyunun təmin olunur. İndi söhbət təkcə indi biz ə, Qarabağdan işğaldan azad olunmuş bölgələrdən getmir. Bütövlükdə digər biz kompleks yanaşsaq, kompleks yanaşsaq birinci növbədə əhalinin suyunun təminatıdır. Bunda fikir verisinizmi Bakının ə, su ilə təmin olunması, zəfasiləsiz içməli su ilə təmin olunması üçün biz fikir verin o bu 2006-cı ildən etibarən uzun bir yol bu, keçdi. Bəli, hə? uzun bir yol keçdi. Ancaq bununla belə deməli Oğuz Qəbələ Bakı Hı. su xəttinə xəttinə əlavə yeni bir xəttin da olması. Hı. Yəni o deməli Taxta körpünün olması Hı. deməli o mişəyi yüngülləşdirəcək. Kişi-kişi yüngülləşdirəcək tədbirdir. O bir cəhətdən indi Ceyran Vatan suan var. Ceyran Vatan suan barındakı təmizləmə qurğuları orada yeniləşmə prosesləri aparıldı. Bunun özü də yəni Bakının suyu ilə təmir olmasıdır. Digər tərəfdən digər bölgələrimizin içməli su ilə vətəndaşların əhalinin su təminatı və buna paralel olaraq bununla yanaşı olaraq kənd təsərrüfatı sahələrinin su ilə təmin olunması. Burada suyu hallara yol verilməməsi. Burada deməli belə deyək ki, e, kimsə mə, e, mənə yaxındır, bunun sahəsinə, həmin şəxsin sahəsinə su yetsin, digər sahəsinə gər-bərabər paylanması. İndi biz fikir verib bu qeyri-bərabər paylanmasıyon, qeyri-bərabər paylanması bu tərəfdə. Əgər bir bazar e, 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 nöqtəyə Nöqtə nəzərən yanaşsa, bu yanaşsa, o məhsullara hansı təsiri göstərir? Bizim bu su verdiyimiz, tutaq gedirəm, hər hansı bir suiyyə e, e, subyektiv yanaşma ilə bu e, sahəyə su veririk. Bu sahədə becərilən məhsul yetişəcək məhsulun tələbatı nə qədərdir? Digər tərəfəki su yönəldilmir o e, məhsulun tələbatı nə qədərdir və vacibini nə, nə qədərdir? Bütün bunların hansı variantı çıxarılmalıdır? Ən yaxşı variantı çıxarılmalıdır. Hı. Deməli, e, indi bax suvarmanın e, nəticəsidir ki, fikir verirsiniz bizdə tohumla bağlı Hı. hər sentrəndən sentrini, hər hektardan götürülən sentrinin hesabı ilə çox yüksək məhsuldarlıqdır. Pambıqda yüksək e, tərzdə məhsuldarlıq əldə olunur və bütün bunların hər biri suvarma olmasa mümkün deyil. Hı. Yəni sadəcə olaraq bundan sonrakı addımlarda odur ki, yeni su mənbələri əldə etmişik. E, bu yeni su mənbələrinin düzgün şəkildə istifadə olunması, eyni zamanda indiyə qədər mövcud mənbələrdən düzgün istifadə olunmaması, və bütün bunların hamısı ortadan qaldırılmalıdır, müasir yanaşmalar olmalıdır Hı. və suyun özü çox böyük qənaətlə istifadə olunmasını tələb edən bir sahədir. Digər tərəfdən ekoloji terror faktı var. Ekoloji Bundan terror var. var. Olma, bəli, ekoloji bu fakt baş verib. Bəli, ekoloji terror faktı var. Dəyimiz kimi qlobal istiləşmənin ə, təsirləri var və Hı. mən ə, indi bəlkə də belə deyə dəsiniz, efirdən istifadə edərək ə, çünki deyim ki, sizin efirin də dinləyicilər auditoriyası çox böyükdir, həm mütəxəssis baxımından, həm də bizim vətəndaşlarımız baxımından. Və biz sizin mən hesab edirəm ki, bu tədbirlərlə yanaşı bu dağ yamaçlarında E, terrras e, deyirlər. O terrasan çəkilməsi Hı. çox vacibdir. 1-ci növbədə. Deməli bu yağış suları o e, terraslarda yığılır. Həm də deməli yağış sularının yığılması üçün Hı. şərait yarandırır. Həm də torpağın e, sürüşməsin deməli sürüşməsin qarşısını alır. Sürüşməsi olur. ilə yanaşı aşlanmasının. İndi əgər e, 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 biz əgər belə deyək ki, bir 1000 metri, 1500 metrdən yuxarı olan dağ yamaclarına, hə. yəni dəniz səviyyəsindən yuxarı olan dağ yamaclarının çoxunda meşələr kəsilib gedib hə. vaxtilə. Bu meşələrin kəsildiyinə görə, çünki bilirsiniz ki, 90-cı illərin 90 əvvəlində qaz olmadığı, həm də ki, nəzarətin az bir az olduğu bir dövrdə meşələr demək olar ki, talan edildi. İndi elə öz Qarabağın özündə bizimlərdə meşələri ermənlər talan edib, dağıdıb, yox elib, qırıb bunların özünün də bərp olunması mütləq lazımdır. Bunların bəyi. bərp olunması, su ehtiyatlarının bərp olunması Hı. deməkdir. Yəni mən hesab edirəm ki, deməli bu su ehtiyatlarımıza bütün bu tədbirlərlə yanaşçı dağ yamaçlarında bu Sovet dövründə bunları edirdilər. Dağ hə, yamaçlarında mələ, mələ. Ə, deməli o ə, ə, nədir? terrasların çəkilməsi çox mühümdür. Həm torpağın aşlanmasının sürüşməsinin qarşısını Hı. alır və deməli o yağış sularının, qar sularının orada yığılıb qalmasını tənzimləyir və e, e, ekoloji balans yaradır. Ekoloji baya. balans yaradır. Hı. Bu Hı. önəmli məsələdir, çünki e, mən özüm, özüm özüm də e, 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 çox böyük xərç aparan da bir Hı. sahə deyil. Hı. Yəni orada xüsusi bir layihə də e, olmur ki, sadəcə yəni o dağ yamacının Hı. belə deyə də bir müəyyən bir hissəsinin düzlənməsi və yaxud Bə da pillə halına gətirilməsi, alna gətirilməsi, yəni orada e, böyük bir xərc də tələb edən sahə deyil. Mən hesab edirəm ki, bu tədbirlərin də həyata keçirilməsi bizim su ehtiyatlarının həm toplanmasına, həm də torpağın aşınmasının qarşısını alacaq və dediyiniz kimi sürüşməni və bu kimi proseslərin öz müsbət təsirini göstərəcək bir tədbirlər cəriyəsində onları hesab etmək olar. Mən e, Bəsitçay qorluğunda olduğu müddətdə orada əslində qoruq görkəm artıq qalmayıb, bütün ağaclar qırılıb, bütün orada bəlkə də vaxtilər olan heyvanların nəsli tükənib, Hı. çünki düzənmir ərazi olub və Bəsitçay oradan axır Yəni o çayın oradan axmasına baxmayaraq orada yaşıllıq ərazi qalmayıb. Prezident də orada çınarlar əkdi və o çınarlar gələcəkdə biz böyük ekoloji təhlura məruz qalmışıq biz Qarağavlı. Çox. Böyük. Və mən o, o prezidentin addımını e, nəyə xatırlatdım? O ictimai məsələdir biz. Yəni hər kəsin borcudur məsələ ki, hər kəs məsəcən o ağaçlar orda tədricə nəyük ordu ümumiyyətlə baran zonasında da Hı. aiddir. Bəlkə şəhərin müəyyən e, belə deyək meşəzоlağı az olan hissələrinə də aiddir ki, biz onu sanki eləmirik, sanki bu sahədə maarifləndirilməyə də ehtiyacı var. Bir başa var. Çox düz deyirsiz. Bir başa var. Maarifləndirilmə ehtiyacı var. O birisi tərəfdən bu su mənbələrini yaradan nələrdir və su mənbələrini yaradan və eyni zamanda, yəni o su mənbələrinin qorulmasını təmin edən təbii faktorlar hansılardır? Ağaclardır. Yəni bu ağac su mənbələri üçün, su mənbələrinin qorunması, qorunması üçün 1 nömrəli mənbədir. 1 nömrəli vasitədir. Ona görə də əlbəttə, deməli ağacları əkməsi fərqi yoxdur. O ağacı şəhərdə, fərqi yoxdur. Tutsa ki, harda əkəcək sanaydı. Bu deməli elə su deməli su, su mənbəcisidir. Ona görə də Hı -hı. mən siz çox düzgün deyirsiniz. Bu sahədə maarifləndirmə və Hı -hı. eyni zamanda maarifləndirmə ilə yanaşı düzdür. Yəni ağac əkmə kampaniyası keçirilir, ağac əkilir. İndi biz əgər belədir ki, magistral yol boyu getdikcə görürük Hı -hı. ki, oradan da xeyli yaşırlıqlar salınırdı son dövrlər. Bu çox müsbət aldı. Bu deməli daha da Hı -hı. miqyası böyülməlidir, coğrafiyası böyüməlidir və hər bir vətəndaş mən elə gəlir ki, ə, elə özü bir özünə bir borc bilməlidir ki, mən bir ağac ək. Bəli. İndi bizim belədir ki, bir 10 milyon vətəndaşımız var ki, onun elə 10 milyon vətəndaşdan hər il də bir 5 milyon ağac əkilsə Hı -hı. böyük bir böyük bir meşə zolağı salınır. Məsələn, coğrafiya coğrafiya dərsinə biz orta məktəblərlə keçmişdik. <laughs> Suyun kiçik dövranı, böyük dövranı. Bizdə ha. hal-hazırda o böyük dövrən elə bil hardasa axsıyır. Çünki biz ha. dediyiniz kimi yaşılıq, buxarlanma, bulud halına keçmə, yağma və sair bu proses zəncirvari gedir və bu gedəndə təbiət əmələ gəlir. Elədir, bu bəli, proses Şəhərdə indi bəlli səbəblər var. Indi avtomobil sıxlığı, insanlar, binalar və s. amma azad olunmuş torpaqlarda da bu sistem ekosistem pozulub baxın. E, pozulub. Yəni ora çox e, belədir ki, bu təbiətə necə ki, orada evləri, binaları, qurğuları üçündublar, vəhi yanaşıblar. Hı. Təbiətə də o tərzdə vəhi yanaşıblar. Hı. Zəngilanın özündə çınar meşələrinin yox olması. Hı. Siz sizin təsəvvür edin. Azərbaycan dövləti çox böyük bir humanizm göstərərək Kəlbəcərdən ermən Kəlbəcərləri ermənlərin boşaldılması üçün müəyyən vaxt verdi. Hı. İndi bu vaxt dərzində siz fikir verin nə qədər böyük bir belədir ki, bu böyük humanizmin qarşısında misli görməmiş vəhşiliklər törətdilər. 100 hə. illik, neçə yüz illik ömrü olan ağacları məhv etdilər. Hı. Yəni bizim bu problemimiz də var. Bizim bax bu yanaşma belədir ki, dərdimizin üstünə bu dərd də var ki, deməli istifadə etməkləri ilə yanaşı uzun müddət bizim belə də ki, Aran rayonlarımızı, araz e, kənarı rayonları, e, yəni Bərdəni, Ağdamı, e, Goranboyu susqoymaqla yanaşı, eyni zamanda digər tərəfdən ba, bu ağacların qırılması, ağacların məhv olması, su mənbəyini qoruyan o, e, əsas təbii vasitələrin məhv olması, bu da bizə ikinci bir, deyək ki, bir ım, bir problem yaradır. Eyni zamanda bunları da bərpa etmək bizim vəzifəmizdir və indi fikr versəm, orada artıq o çınarların əkilməsinə başlayıb, çox müsbət bir haldır. Təşəkkür edirəm Aydi müəllim, minnətdaram, çox əslində gözəl mövzudur, mövzusu, amma həm də həssas mövzudur. Təşəkkür edirəm, minnətdaram. Qonağım da dedi ki, su həyat mənbəyidir və biz həm torpaqlarımızı işğaldan azad etdik, həm də suyun gözündən düşməli təmizlədik. İndi o qalır suyu düzgün məcraya istiqamətləndirmək. Mənbəyi bəllidir, mənsəbi də gərək bəlli ola. Hələlik